yaxşısınız? Necə? Hər şey yaxşıdır. Yoxsa necə? Bakıda taksidə qadına qarşı əxlaqsızlıq edilib. Hadisə bugün səhər saatlarında 20 yanlar dairəsi yaxınlığında baş verib. Manatlıq taksidən istifadə edən 21 yaşlı Ağayeva Gülnaz adlı xanım digər sərnişin tərəfindən cinsi qısnamaya məruz qalıb. Qadın ağlayaraq baş verənləri lentə alıb. Taksidə başqa sərnişinlər də olub və onlar hadisəyə məhəl qoymayıb. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hazırda araşdırma aparılır. Həmin şəxs barəsində tədbir görüləcək. Sən uşağın olanda, sənin qızın, gələcək qızın belə oturanda, sənin üzünə baxacam. Şərəfsiz.